Nikos ayağı kimi tanınan bloqer Necat Şakirlinin cinayət işi üzrə məhkəməsinin hazırlıq iclası keçilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Samir Əliyevin sədrliyi ilə keçirilən prosesdə prokuror ittiham haqqını elan edib. İttiham haqında göstərilib ki, hadisə ötən ilin avqustunda qeydə alınıb. Nicat Şakirli içgili vəziyyətdə idarə etdiyi Porsche markalı avtomobillə yük maşınına çırpılıb. Qəza nəticəsində avtomobildə olan bloqerin dostu Ruslan Məmmədov vəfat edib. Daha sonra söz təqsirləndirilən şəxs Nicat Şakirliyə verilib. Necaz şagirli ona qarşı irəli sürülən ittihamla özünü tam təqsirli bilib. Hadisədən əvvəl mərhum Ruslan Məmmədovla avtomobillə şəhər gəzintisinə çıxmışdıq. Tam xatırlaya bilmirəm, ancaq videoya baxanda sonra hər şey yadıma düşdü. Əslində qəzanı törətməmişdən əvvəl içgili olmamışam. Kaş Ruslan yox, mən ölərdim. Onun ailəsindən dönə-dönə üzr istəyirəm. Məhkəmənin növbəti iclası fevralın 27-sinə təyin edilib.